Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsində Yeni Masazır yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzil gördüyünüz bu binada yerləşir. Masazırda demək olar ki, ən elitli binadır. Mənzilin daxili ilə birazdan sizlərə tanış edəcəm. Bura kompleksimizin həyət hissəsidir. Yeraltı qaraj mövcuddur. Liftlər Sigma liftlərdir. Sərnişin və yük lifti var. Gəldik, çatdıq mənzilin daxilinə. Bura mənzilin giriş qapısıdır. Sanitar qovşaq bir yerdədir. Bura mənzilin yataq otaqlarından biridir. Bura mənzilimizin zalıdır. Mənzilimizin iki eyvanı var. Duz gölünə birbaşa mənzərədir. Əsas yola baxır. Mənzilimiz 11 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. 3 otaq, ümumi sahəsi 90 kvadrat metr. Qaz var, 2 lift sərnişin və yük liftləri. Qupça var. Mənzilin start qiyməti 137 min manat təşkil edir. Bu da növbəti yataq otağıdır. Mənzilimiz qanuni 3 otaqdır. Ümumi sahəsi 90 kvadrat metrdir. Burada mənzilin mətbəx hissəsidir. Mənzilimiz 11 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. 3 otaq, ümumi sahəsi 90 kvadrat metr. Qaz, qupça var. Burada kombi aparatımızdır. Mənzilimizin start qiyməti 137 min manat təşkil edir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.